Mənim də babam kimi iki gözüm var. Onun gözləri qara idi. Mənimki ala. Onun əlləri qabarlı idi. Mənimkilər mürəkkəblə boyalıdır. Babamın ən uzaq mənzili Zərdab kəndi idi. Mənim ən yaxın mənzilim Moskva, Viyana. Babam arxalıq geyərdi. Mən müasir kostyum geyirəm. Babam la iləhə illallah deyərdi. Mən mübarizə deyirəm, azadlıq deyirəm. Babam da şeiri sevərdi. Mən də sevirəm. O Qumrunu, Racini sevərdi. Mən Füzulini, Sabiri. Nə o bugünün adamı idi, nə mən o günün. Həyatda hər şey kimi adətlər, vərdişlər də doğulur, ölür, doğulur. Babam öz vaxtının oğlu idi. Mən öz vaxtımın oğlu. Babam avam idi indiyə görə. Mən avamam sabaha görə. Ay tutulanda vahiməyə düşərdi babam. Mən aya adam göndərəcəyəm. Baxsın görsün nə var, nə yox. Mən də dinclik, əmin-amanlıq sevirəm babam kimi. Ancaq ümidimlə göylərədir, nə möcüzəyə. Əl qaldırmıram yuxarı, ya Rəbbi, sən bilən yaxşıdır deyə. Silahım var, ən modern tipli. Göydə tünlükdür, yerin hər iki üzündən qalxan peyklərdən. Babam qoçaq idi. Babamla çox oxşarımız var. Bir də çox oxşarlığımız. Onun öz dünyası vardı. Qənaətləri, ehkamları, anlamları, dəbdəbələri ilə. Mənim öz dünyam var. Elektron maşınları, səsdən itir surəti, əlatsız dərdlərə, dava hərfləri ilə. Mən budağam, babam gövdə. Yaşamışıq, yaşayırıq, yaşayacağıq. Dünya adlanan bu darısqal evdə. Bəlkə də aydın demədim, bəlkə dolaşıq yazdım. Babam olmasaydı mən də olmazdım, ancaq qala bilmərəm babam kimi. Gələcək günləri aparmalıyam, mürəkkəb əsrimi.